Məktəblər arasında Respublika Çempionatı qaliblərinin təltif olunması mərasimi keçirib, çıxış edənlər sözü gedən yarışların əhəmiyyətindən idmançıların məktəb yarışlarından formalaşmağa başladığını, belə yarışların istedadlı idmançıların seçilməsinə müsbət təsir göstərəcəyini və onların peşəkar idmançı kimi yetişməsi üçün vacib olduğunu bildiriblər. Daha sonra 1, 2 və 3-cü yerlərə layiq görülmüş ümumtəhsil məktəbləri təltif olunub, sonda Respublika İncəsənət Gimnaziyası şagirdlərinin ifasında musiqi əsərləri səsləndirilib. Hesab edirik ki, bu kimi kütləvi tədbirlərin həyata keçirilməsi, bu sağlam həyat tərzinin təbliği, asudə vaxtın düzgün təşviq edilməsi, eyni zamanda çox gənc yaşlarından uşaqların idmana marağın artılması baxımından müstəsna əhəmiyyətə malikdir. 200 mindən artıq şagird iştirak edir. Ancaq hesab edirik ki, bunun əhatə dairəsi daha genişdir.